Salam Ölüçüm, salam. Bax, sana göstərirəm qardaş. Bu, o vaxtı deyirdi, məhsdan pişik deyirdi ki, orada yaşayanlar atxoddu. Onun öz başına deməmişdi. O, dövlətin münasibətindən danışırdı ki, yəni orada yaşayanlar atxoddu. Bizi dövlət atxod kimi görür. Bu nə də kişi, bu nə deyən şeydir, bu nə biabırçılıqdır. Burada koronavirusu deyən mərəm, burada vərəm 100% abisfeçindir. Burada 2-3 gün burada qalan sağlam insan, bu simentin üstündə yatan nə qarmalıdır? O deyən dəmir, sağ dəmir, sol dəmir, ortası dəmir. Yeri beton. Yeri beton. Bu nədir? Dinə, bax, bax. Bu da cəmaatın yaşayış tərzi. Deyən o. Budur da. Burada çörək yiyilən yer bura. Opşum, ağ gələn adam burdan qara gəyir. Deyin. Elə bil, ad nəyə gəldi, yığışıb cəmat, 40-dadır, ölü ötdü. Ötdü millət, bastıranı yoxdur prosto. Deyin. Arvat xeylaqları o tərəfdə, soyğun altında. Cəmaat millət də burada qaldı. Yəni indi bu 3 gün, 5 gün